çox qısa müddət ərzində Ukrayna ordusunu əzəcək və faktiki olaraq hücum istiqamətini Kiyevə doğru götürmüşdü. Niyyətini də elan etmişdi ki, orada millətçilərin hakimiyyətinə son qoymaq, Ukraynanı silahsızlaşdırmaq və Ukrayna ərazisində NATO-nun hərbi bazalarının yerləşdirilməsi perspektivini ortadan qaldırmaq. Yəni, özünə bağlı yeni bir hakimiyyət qurmaq niyyətində idi. Bu, əlbəttə, çox qısa müddətli nəzərdə tutulsa da, Ukraynanın göstərdiyi müqavimət, Ukrayna xalqının bu işğalara qarşı dirənişi Rusiyanın bu planını pozdu. Rusiya müharibənin ilk dönəmində... Həm də beynəlxalq təpkidə belə deyək. Bəli, ilk dönəmində tətbiq etdiyi deməli, plan faktiki olaraq iflasa uğradı. Bunun iflasa uğramasında birinci faktor Ukrayna xalqının qəhrəmanlığıdırsa, ikincisi NATO-nun və ABŞ-ın, xüsusilə Britaniyanın verdiyi açıq dəstəkdir. Çox açıq şəkildə Ukraynaya dəstək verilməyə başladı. Görəndə ki, Ukrayna bu dirənişi həyata keçirə bilir, Ukrayna Rusiyanın qarşısında geri çəkilməyib, ondan sonra artıq qərbdən çox sistemli dəstək gəlməyə başladı. Mən indi baxıram, ABŞ prezidentinin Ukrayna səfərini sanki qeyri-adi bir hadisə kimi göstərməyə çalışırlar. Yəni, sanki ABŞ indiyə qədər Ukraynaya heç bir dəstək verməyibdir. Birdən-birə elə Ukraynaya indi gəlibdir və bu artıq yeni bir dəstək deməkdir. Məsələ belə deyil. Müharibə başlayan gündən ABŞ, Britaniya, NATO, Ukraynaya hər cür dəstək veriblər və o dəstək verilməsəydi Ukrayna ordusu Rusiyanın qarşısında dura bilməzdi. Yəni, bu məsələ deyiləndə bir qədər belə qabarıq şəkildə göstəriləndə ki, Bidenin Ukrayna səfəri Kiyevə gəlməsi faktiki olaraq yeni bir dəstək anlamındadır. İstirəm nəsin bir bağışlayın. Yəni, biraz bu sürpriz oldu. Hətta bilirsiniz, Biden Almaniyaya gəlib təyyarı ilə, oradan Polşaya, Polşadan qatarla gəlib Kiyevə. Yəni, tam məxfi saxlanılıb. Hətta bir saat qalmış Kiyevə Rusiya məlumat verilib. Bəli, bu məsələ ilə bağlı... Biraz bu mənada sürprizdir. Yox, bu məsələ ilə bağlı doğru deyirsiniz. Bu fikir ayrılığı yoxdur. Bu gəliş sürpriz gəlişdir. Yəni, çoxları gözləmirdi ki, oraya gələ bilər. Amma gəlməsini də bu qeyri-adi hadisə kimi qarşılamağa dəymir axı. Bura bütün qərb ölkələrinin, NATO ölkələrinin rəhbərləri əsasən gəlirlər, o dəstəyi veriblər. Məsələn, Britaniyanın keçmiş başnaziri Boris Johnson dəfələrlə London küçələrində gəzibdir. İndi Britaniyada BMT Təhlükəsizlik Şurasının daimi üzvlərindən biridir, dünyanın güclü nəhəng fövqəli dövlətlərindən biridir. Yəni, bu bir ilk kimi də qiymətləndirilməməlidir. Əslində, bu dəstək ilk gündən var, davam edir və mən bir qədər obrazlı belə ifadə etmək istəyirəm ki, əslində, Rusiya-Ukrayna müharibəsinin bir qalibi də var. Bu, ABŞ-dır. Yəni, onun planı əsasındakı gedən proseslər ki, var. Ola bilər, razılaşmaya bilərsiniz, amma zaman bunu göstərəcəkdir ki, bu prosesdən indiki mərhələdə uduşdu, çıxan ABŞ-dır. Hə, bir 3 il, 5 il sonra, 10 il sonra vəziyyət necə olacaq? Bunu indi demək çətindir. Bu mənada, bəlkə bu məqam üzərində dəyənəb. Yəni, ABŞ dünyanın səbəbdən uduşdu hesabı. Yəni, dünyanın tək qütblü istiqamətində, ABŞ-ın himayəsində və nəzarətində, inkişafı istiqamətində Rusiyanın sıxışdırılıb çıxarılması, eyni zamanda bu Çinə də bir gözdağıdır. Və bu, faktiki olaraq daha çox kimin önünü açır? Avropada daha çox kimə ehtiyac hiss edir? ABŞ-a. Orta Asiyada, nə bilim götürək, Mərkəzi Asiyada hamısında ABŞ-ın reytingi qalır. Nüfuz, söz sahibi, hegemonu baxımından. Əlbəttə, bu baxımdan, ona görə bu qalib ABŞ hesab edilir. Bu müharibə Rusiya baxımından işğalçılıq müharibəsidir, biz yəni belə görürük. Ukraynanın azadlıq müharibəsidir. Ukraynaya dəstək verməlidir, verməli deyil. Mən düşünürəm ki, bəli, hər kəs verməlidir. Biz də verməliyik. Amma mən dediyim təhlil, bu əlbəttə, bu tarix üçündür. Bizlər həyatda olmayandan sonra da bu dediklərimiz yaşayacaqdır. Biz bu günləri yalandan durub nəyisə elə öz marağımızdan, arzumuzdan ifadə etsək, bu auditoriyamızı aldatmış olarıq. Auditoriyanın özün yanlış yönləndirmiş olarıq. Bu nöqtəyi nəzərdən mən düşünürəm ki, məsələyə real qiymət verilməlidir. Bu müharibə hələ davam edəcək bir müharibədir. Bu dəstəklər, bu hərbi, belə deyək də,
təchizatın artırılması, maddi təminatın artırılması. Bunlar nəyə hesablanıb? Daha çox Rusiyanın qarşısında Ukraynanın müqavimətini artırmağa. Gəlin bir şeyi etiraf edək. Biz bir müharibə görmüş cəmiyyətik. Mən o müharibənin iştirakçısı olmuşam. Özdə iki baxımdan. Həm əlində silah olan şəxs kimi, eyni zamanda müharibənin ağırlığın üzərində çəkən yerli dinç sakin kimi. Yəni Ağdam bölgəsində mən Ağdamın işğal dönəmini xatırlayıram, ondan əvvəlki bizim uğurlu əməliyyatları xatırlayıram. Bilirsiniz, müharibə heç bir halda dinc insanları belə də tam şəkildə o ağırlığı üstündə çəkən insanları qane etmir. İnsanlar yorulur, tükənir. O fəlakət, o faciə səni tükəndirir. Sən mümkün deyil ki, bir neçə il müharibə aparasan və bundan həzz alasan. Ukrayna cəmiyyəti də belədir. Qaçqın düşüb, ölüm itim var, infrastruktur dağılıb, istirahət yox, iş imkanlarını itirib. İndi kimsə düşünə bilər ki, bu Ukrayna xalqı buna dözməsi hansısa bir siyasi nəticə doğurub doğurmaması. Bu əlbəttə müharibənin sonraki etapında olacaq. Amma mən xatırlayıram, 94-cü ildə atəşkəs müqaviləsi imzalananda Ermənistan-Azərbaycan arasında. Biz bu atəşkəs müqaviləsinin əlində silah olan hərbiçilər qəbul etmirdik. Deyirdik ki, biz döyüşək, biz bəlkə torpaqlarımızın işğalda qalması ilə barışmayaq. Amma siyasi qərar verənlər düşünürdülər ki, vaxt tutmaq lazımdır. Mən o zaman yerli əhali arasında açıq deyirəm, yəni bu təbliğatı hər kəs açsın, bir 25-26 il bundan öncəki tarixlərə diqqətlə baxsın. Azərbaycan hakimiyyəti fəxrlə deyirdi ki, biz müharibəni dayandırmışıq, biz atəşkəsə nail olmuşuq. Və gelib keçirdiyi seçki kampaniyalarında, yəni insanlarla görüşlərində, istər parlament seçkisi olsun, istər prezident seçkisi olsun, xüsusilə bax, mən bunu bir mənalı deyirəm, bu 95-ci ilin parlament seçkisinin əsas tezislərindən biri olubdur. 98-ci ilin prezident seçkisinin, 99-cu ilin bələdiyyə seçkisinin, 2000-ci ilin parlament seçkisinin, kim istəmir, kim inanmır, açsın, baxsın. Azərbaycan hakimiyyəti vətəndaşlara o müraciət edirdi ki, biz müharibəni dayandırmışıq, ölümün itimin qarşısını kəsmişik, daha balalarınız gedib sərhədlərdə, səngərlərdə ölmür. Və bu, cəmaat tərəfindən, insanlar tərəfindən müsbət qarşılanırdı. Müsbət qarşılanırdı ki, bəs... Və bu, hakimiyyəti möhkəmləndirirdi. Qan tökülməyən qarşısanıb. Belə bir psixoloji atmosfer. Bəli, biz özümüz şəxsən, mən o zaman neçə dəfə olubdu, qaçqın şəhərciklərində gedib deyəndə ki, bu atəşkəs bizim əleyhimizədir, az qalıblar məni öldürsünlər. Ki, yox, sən istəyirsən ki, bizim balalarımız ölsün. Yəni, mən bunu niyə görə deyirəm? Bu siyasi psixoloji məqamlar mütləq nəzərə alınmalıdır. Ukrayna xalqı bu müharibədən yorulub. Əgər Biden bugün özü Kiyevə gəlməsəydi, oradakı bu yorulma prosesi, bu tükənmə prosesi daha da sürətlənə bilər. Bugün bizə də lazımdır, ABŞ-a da, Qərbə də lazımdır ki, Ukrayna xalqı tükənməsin hələ. Həm də bir ruh göstərsin. Bir ruh versin, bəli. Dünyanın super dövlətinin başçısının ora gəlməsi, vədlər verməsi, orada alovlu çıxış eləməsi, bu nöqtəyi nəzərdən ən azı o müharibədən əzilmiş, təngə gəlmiş, yorulmuş. Bilirsiniz, müharibə aparan insanlar bunu, o müharibəni görmüş insanlar bilir. Sən əynində nə qədər hərbi paltar, ayağında hərbi ayaqqabı, əlində silah, insan tükənir. Kim düşünürsə ki, yox, elə bu robotdur, gedir, yox. O əskər tükənir, düşünür ki, axı bunun bir sonu olmalıdır. Yanında əzizi, doğması, nə bilim, yaxın dostu, qardaşı həlak olur, itirir. Ona görə mən deyirəm ki, Bidenin gəlişini bu kontekstdə də oxumaq lazımdır ki, həm də Ukrayna xalqının bugün birlik müharibədən yorulmuş, təngə gəlmiş, amma onu ifadə edə bilməyən, ən azı açıq tribunalarda ifadə etmir. Amma içində hər kəs sorğuluyor, nə qədər çəkəcək bu?